Salam, sizinlə mənəm Aytəkin İmanova. Bugün sizə WOODPECKER mebel şirkətinin istehsal qaydaları haqqında danışacağım. WOODPECKER mebel şirkətində çoxlu sayda mebel növləri istehsal olunur. Fabrikimizdə müasir avadanlıqlardan istifadə olunur. Bunun üçün də istehsalımız yüksək səviyyədə təşkil olunub. Hər bir işçi qarşısına qoyulan konkret tapşırığı layiqincə yerinə yetirir və alınan son məhsul kollektiv əməyinin bəhrəsidir. Fabrikimizin 12 müxtəlif istehsal şöbəsi var.